Dünənki buraxılışımızda təhlükəli çəkilən qaz xətləri ilə bağlı reportaj yayımlamışdıq. ATV xəbərdə işıqlandırılan daha bir məsələyə dərhal reaksiya verildi. Xətai rayonu General Əli Ağa Şıxlinski küçəsində kör təbii üsulla çəkilən təhlükə saçan qaz xəttinə Azərqaz Tesisat Birliyinin əməkdaşları baxış keçirib və bildirilib ki, qısa müddət ərzində problem köklü şəkildə həllini tapacaq. Həmin əraziyə baxış keçirdik. Qeyd olunan ünvanda fərdi yaşayış evlərinə çəkilmiş qaz xətlərinin, parakəndə çəkilmiş qaz xətlərinin vəziyyəti barədə yerində araşdırma aparmışıq. Yerində sxemlər çəkilmiş və rəsmi qaydada həmin qaz xətlərinin ləğv olunması, yeni qaz xətlərinin çəkilməsinə əvəz olunması ilə əlaqədar Azərqaz İstehsalat Birliyinə məktublar göndərilmiş. Qısa müddət ərzində təmir olunacaq.